Herkese selamlar. DSS Company'ye hoş geldiniz. Bu derste Custom Toolbar düzeltmeye göreceği programımız için. Custom Toolbar nedir? Toolbar, ümumiyyətli bu programın en üst hissəsindəki adının olduğu hissedir. Biz bunu öz istəyimizə uyğun necə düzeltirik, bunu görəcəyik. Gəlirik ilk öncə bu həmin programın özünün qoymuş olduğu toolbarı silməliyik. Sol tərəfdən proje panelindən gəlib styles.xml-dən biz bu toolbarı silməliyik. Burada göstərmişdim əvvəlki dərslərimizdə. Dark action barı silib no action bar eləyirik burdan. Gəlib baxaq ondan sonra gördüyünüz kimi bu toolbar silindi. İndi biz bura özümüzün istəyimizə uyğun toolbarı əlavə edəcəyik. Bundan ötürü yenə gəlirik proje panelinə. Buradan layout'u açıb, sağ tıklayırıq layout'a, new, layout resource file edirik. Buradan gəlib buna ad verəcəm, birinci custom toolbar deyəcəm. Custom toolbar. Ondan sonra buranı silib toolbar yazsaz, iki dənə seçenek gələcək. Buradan Android widget.toolbar olanı seçib enter edirik və əmələ gətiririk. Gördüyünüz kimi açıldı. Biz buradan ilk öncə nə etməliyik? Bunu məsələn özümüzün istəyinə uyğun düzəldək. Hal-hazırda bu layoutun hündürlüyü match parent-dir, yəni bütün ekranı tutur. Bizə lazım deyil bu bütün ekranı tutması. Biz sadəcə bunu wrap content eləsək bizə kifayətdir. Wrap content yəni demişdim, içərisinə nə qədər məlumat əlavə etsək o qədər olacaq hündürlüyü. Gəlib buna bir dənə rəng verək. Bura background yazıram. Mən buna yaşlı rəng verəcəm. Gördüyünüz kimi bura yaşla çevrildi. Ondan sonra məsələn biz bunun üstünə bir dənə yazı yazacaq. Yəni proqramın adını yazacaq biz bura. Proqramın adının yazısının da nə rəng olmasını istədiyimizi biz bura yaza bilərik. Bura text color yazsaz gələcək. Gördüyünüz title text color, bir de subtitle text color. Title text color'ı seçirik. Ondan sonra buna da renk verəcəyik. Məsələn buna nə renk verə bilərik? Buna da qırmızı verərik. Qırmızı verək. Hal-hazırda heç nə görsənməyəcək çünki yazı yoxdur burada. Bunu proqramımıza necə əlavə edərik? Bunu görək indi. Çünki biz toolbar'ı əmələ gətirdik ayrıca. İndi bunu projenin əsas toolbarı kimi necə belə deyək qayd eləyərik. Gəlirik main activity-yə. Daha doğrusu main activity-nin layout-una, XML-inə. Buradan include deyərək həmin əlavə etmiş olduğumuz layout-u, daha doğrusu custom toolbarı əlavə edəcəyik. Include deyirəm. Include deyirəm və bunu bağlayıram. Ondan sonra include'un içərisində layout yazaraq bura layout'umun adını verəcəm. Layout'umuzun adı nə idi? Gördüyünüz kimi custom toolbar. Buradan gəlib custom toolbar'ı seçirəm. Əlavə edilmiş oldu. İndi bunun belə deyək, dəstəklənən toolbar olmasını yazacaq gəlib Java kodunda. Gəlirik bura. Buradan ilk öncə bir dənə toolbar əmələ gətirməliyik. Private deyə bilərik buna. Private toolbar deyəcəm. Adına da M toolbar deyəcəm. Yəni mənim toolbarım formasında M toolbar deyəcəm. Bunu üstünə gəlib import eləyə bilərsiniz. Sadəcə burada import eləyərkən diqqət eləyin. Android widget olanı əlavə eləməlisiniz. Bunu əlavə elədik. Ondan sonra gəlirik bura onCreate-imizin altına. OnCreate-də yazacağıq. İlk öncə bu toolbar'ı tanımlayacağıq. Toolbar'ımıza ID veririk gəlib buradan. ID yazsaq gələcək. Adına custom toolbar ID deyəcəm. Custom toolbar ID formasında.
Gelelim ki tekrar Java kodumuza. Burada adına ne demiştik? M toolbar demiştik. M toolbar beraberdir. Find view by id r nokta id nokta id'mizi vereceğiz. Custom toolbar id. ID'mizi verdik. Şimdi biz bunu desteklenen toolbar neyse edeceğiz. Set support action bar. Gördüğünüz hemen bu kod. Bunu əlavə edirik. Ondan sonra bura adını verəcək. Hemen bu M toolbar'ı yazacağız. M toolbar. Ondan sonra ad da verməliyik. Daha doğrusu yazı yazmalıyıq. Çünkü hal-hazırda burada proqramın adı veyahut da başka bir yazı yoxdur. Bundan ötürü gəlirik bura. Get support action bar deyirik. Nokta set title. Nokta set title. Ondan sonra bura istediğimiz adı verə bilərik. Mən calculator deyəcəm sadə bir şəkildə. Calculator. Bunu emulatorda işlədib baxa bilərik. Gördüyünüz kimi emulatorumuz açıldı. Bura bizim əlavə etmiş olduğumuz toolbar gəldi və üstünə də qırmızı rəngdə kalkulyator yazısı gəldi. Siz bundan istədiyiniz kimi toolbarın rəngini də dəyişdirə bilərsiniz, yazının rəngini də dəyişdirə bilərsiniz və yazını da istədiyiniz yazı yaza bilərsiniz bura. Bu dərslik bu qədər. Gələn dərslərdə görüşmək üzrə.